Biz hazırda məhkəmə prosesini izləyirik, ancaq səs olmasın, mane olmasın deyə biz çöldənik. Ancaq operatorum Vahab indi sizə məhkəmə prosesini birbaşa izlətməyə çalışacaq. Hazırda məhkəmə prosesinin 6-cı iclası keçirilir və 6-cı iclasda 59 nəfər zərər çəkmiş şəxs, eləcə də şahidlər hakim qarşısında çıxış edirlər. Onların başına gələn hadisə ilə bağlı hakimi məlumatlandırırlar. Qeyd edim ki, hakim, hərbi hakim Zeynal Ağa sədirliyi eləyir və Vaqif Xaçaturyanın hüquqlarını müdafiə edən şəxs isə Radmila Abilovadır. Qeyd edeyim ki, burada dəhşətli hadisələrin şahidi oluruq. Belə ki, bir şahid qeyd edilir ki, bəs o uşaq yaşlarında öz gözünün qarşısında Vaqif Xaçaturyan onun başçısını qətlə yetirib. Düzdür, Vaqif Xaçaturyan hər iclasda olduğu kimi bu dəfə də etiraz etdi. Bildirdi ki, mən bu yaşıma qədər əlim heç kimə dəyməyib, mən heç bir hadisədə, heç bir terror aktında olmamışam. Ancaq prokurorluq isə məhz hakim cavab verdi ki, bildirdi ki, Vaqif Xaçaturyanla bağlı 15-20 il əvvəl də ifadələr alınıb. Məhz 15-20 il əvvəlki ifadələrdə də qeyd olunub Vaqif Xaçaturyanın adı ki, məhz həmin proseslərdə, həmin qətil hadisələrində Vaqif Xaçaturyanın əl olub. Və sizə qısa bir xatırlatma da eləyim ki, Vaqif Xaçaturyan 1955-ci ildə Xocalının Badərə adlanan kəndində dünyaya göz açıb və 1991-94-cü illər ərzində Azərbaycana qarşı soyqırımlar törədib, 25 nəfərin həlak olmasında iştirak edib, 14 nəfərə isə ağır işgəncələr verib və 380 nəfərin isə itkin və girov götürülməsində birbaşa əli olan şəxslərdən biri olub və bununla yetinməyib, məhz 44 günlük vətən müharibəsində də məhz azərbaycanlılara qarşı döyüşüb və vətən müharibəsi başa çatdıqdan sonra o Xan kəndinə qaçır və orada məskunlaşır və bu ilin, 2023-cü ilin 23 iyul tarixində güya səhhətində hər hansısa bir problem olduğuna görə üst tutmaq istəyir Ermənistana və bu zaman Laçın sərhəd keçid buraxılış məntəqəsində Azərbaycan tərəfindən saxlanılır və saxlandığı təqdirdə dərhal Bakıya gətirilir və Cinayət Məcəlləsinin 103-107-ci maddələrinə əsasən onun barəsində həbs qətimkan tədbiri seçilir 3 ay ərzində və sentyabrın 22-sində onun barəsində ittihamlar elan olunur. 29 sentyabrda isə onun barəsindəki məlumatlar hərbi məhkəməyə göndərilir və oktyabrın 13-ü, 17-si, 18-i, 24-ü, 25-i və bugün noyabrın 1-i ümumilikdə 6 iclas baş tutur və iclaslarda bayaq da dedim, indi də xatırlatma eləyim ki, məhz zərər çəkmiş şəxslər, eləcə də hadisə şahidləri məhz hakim qarşısında çıxış edirlər. Hələ ki, bu prosesi ilə sizə göstərməyə çalışdıq. Bundan sonra nələr baş verəcək, hansı hökmlər oxunacaq, bəs bununla bağlı sizə ətraflı məlumatı digər efir buraxılışlarımızda çatdırmağa çalışacaq. Bizdən hələlik bu qədər.